Çamanlar oğlu, ikinci grup verilen, 24. günü Bakı istiqamətində hərəkətdə olduğum zaman Novaya postunda saxla işarəsi verilmişdi. Maşınımın dövlət qeyd etmiş antisikli olduğuna görə, özümün də sürük vəsiqəm olmadığına görə qorxub posta yan saxlamadım, saxla işarəsinə tabi olmadım. Getmişəm ələt istiqamətində, Zaporovkada dayanarkən polis əməkdaşları gəlib, orada mən götürüb, yan gətirdilər burada tutuldu, məndən də peşmanam, bir daha olmayacaq. Mən Məmmədov Kəmandar Əlioğlu. İdarə etdiyim avtomobil 55 BN 500 maşın avtomobili. Mən Gəncədən gələn zaman Kürdəmir postunda mənə saxlama işarəsi verdilər. Yol patrol xidmətinin işçilər saxlamadı. Saxlamamam səbəb odur ki, yüküm artıq olduğuna görə saxlamadı. Gəldim Novaya postunda yenə də gəldiyim kimi yüküm elə çox olduğuna görə saxlamadım, birbaşa sürdüm, gəldim. Zapravkada, zapravka eləyən zaman yol patrol xidmətləri məni orada saxladılar və apardılar Qaradağ postuna maşını qoydular ora. Oğlunuzun sürücülük vəsiqəsi yoxdur. İkinci qrup əlildi. O halda nəqliyyat vasitəsi idarə edir. Bir valideyn olaraq necə buna şərait yarada bilərsiniz? Bu günlər mən onu qoymarım, rol dalında bir daha oturub idarə etsindir. Mən onu söz verirəm ki, bu günlər mən onu qoymarım, rol